Hərbi Hava Qüvvələrinin cəbhə boyu zonada yerləşən yeni inşa edilən növbəti hərbi hissələrinin açılışı olub. Hərbi Hava Qüvvələrinin rəhbərliyi ərazidəki qərargah binası, əskəri yataqxanası, tibb məntəqəsi, yeməkxana, sinif otaqları, ərzaq və əşya ambarı, qazanxana, eləcə də digər xidməti və inzibati obyektlərə baxış keçirilib. Vurğulanıb ki, yeni hərbi hissədə yaradılan şərait Hərbi Hava Qüvvələrinin döyüş hazırlığının yüksək səviyyədə saxlanılmasına müsbət təsir göstərəcək və döyüş növbətçiliyinin daha da keyfiyyətli aparılmasını təmin edəcək.